Ordumuzun quru qoşunlarının motatıcı bölmələrində döyüş atışlı taktiki təlimlər keçirilib. Bölmələr döyüş texnikası üzərində təyin olunan marşrutla hərəkət edərək, şərti düşmən mövqələrinə yaxınlaşmaq, eləcə də aşkar olunan hədəflərin məhv edilməsi üzrə tapşırıqları uğurla yerinə yetiriblər. Vətən müharibəsində və müasir döyüş əməliyyatlarında qazanılan təcrübələr nəzərə alınmaqla keçirilən təlimlərin əsas məqsədi motatıcı bölmələrin döyüş qabiliyyətinin daha da artırılması, o cümlədən şəxsi heyətin səhra və praktiki vərdişlərinin inkişaf etdirilməsidir.